Paytaxtın Nərmanov rayonunda yol nəqliyyat hadisəsi zamanı avtomobil körpüdən aşıb. Ravon markalı avtomobil Heydər Əliyev və Ziya Bünyadov prospektlərini birləşdirən yol ötürücü körpü ilə hərəkətdə olan zaman idarə etmədən çıxaraq aşıb və körpüdən aşağı düşüb. Əraziyə polis əməkdaşları yaxınlaşan zaman orada sürücünü görməyiblər. Onun ərazidən yayındığı, eyni zamanda xəsarət aldığı ehtimal olunur. Polis hazırda sürücünün şəxsiyyətini və qəzanın təfərrüatlarını müəyyənləşdirməyə çalışır.